Sabahınız xeyir olsun değerli izleyicilerimiz. Sabahınız xeyirli, ruzlu, bereketli olsun. Sizi yeniden güzel İstanbul'dan salamlayıram. Yani səhər saatlarında biz sübdən deyək ki Real Trade signal kanalında signallarımızı verdi və signallarımız bütün signallarımız uğurla nəticələndi. Yəni gəlin biz bir daha incələyib biz görək hansı əməliyyatları verdi. Yəni dünən axşam saatlarında biz Real Trade signal kanalında euro dolların, funt dollarının alışına, dolar, Japonya'nın dolar, frankın ise satışına signalları yazdık ve eyni zamanda beraber olarak biz bu əməliyyatları açdıq. Deyək ki, yəni hal-hazırdakı vəziyyətdə euro dollar yəni gəlirdədir və funtun dolar rəqabətində o da gəlirdədir. Doların Japonya'nın rəqabətinə baxaq, indi səhər saatlarına təbii ki o da satış əməliyyatlarında o da gəlirdədir. Doların frankon rəqabəti, təbii ki doların frankon rəqabəti səhər biz satış əməliyyatlarından 2 saat sonra qiymət yəni sürətlə biz satış əməliyyatlarına verdi 1.81-700'lərdə, qiymət anidən 1.81-400'lərə qədər yəni indi. Hətta biz daha dəqiq deyək, təbii ki yəni 400'lərə qədər indi. Yəni mükəmməl bir nəticə gəlir verdi, amma bir çoxlarında take profit var idi, tez bağladı, amma bir neçə nəfərində isə take profit yox idi. Eyni zamanda trailing stopdan istifadə etmək lazımdır. Yəni bugün səhər saatlarında satış əməliyyatlarını biz vermişdik. Biz paylaşarıq bunu. Biz sosial şəbəkələrdə WhatsApp nömrəmizdə 070-985-0025'də paylaşarıq bu signalları. Siz baxa bilərsiniz. Eyni zamanda Facebook'da da biz paylaşarıq bunu, bu signalları. Demək, bizdə səhər saatları yəni euro dolların və funt dolların alışları gəlirlə nəticələndi. Dolar Japonya'nın, dolar frankın satışları gəlirlə nəticələndi və qızılın satışı gəlirlə nəticələndi. Yəni 5, deyək ki 5 cütlükdə əməliyyatlarımız yəni uğurla nəticələndi. Qızılın alışına hələ çatmayıb, satışları yenidən 3378'lərdən yenidən satışları görsənir və alışlar isə 3300 əslində 3402'lərdən də biz bunu dünən qeyd etmişdik, daha dəqiq olsa. Digər cütlükləri gəldi isə neftdən danışaq. Yəni neftə biz baxa görə neftdən satış əməliyyatı, alış əməliyyatlarını vermişikmi, yoxsa verməmişik? O biraz mənim üçün maraqlıdır. Real Trade signal kanalına baxaq. Neftdən hələ ki yoxdur. Neftdən bugün olacaq. Yəni sizə deyəcəm. Neftin alış-satış əməliyyatlarını nəzərdə çatdıracağım. Yəni neftin alış əməliyyatları 77-30'lardan gələcək. Satışlar isə 75-90'lardan gələcək. Bu təbii ki söhbət crude oil'dan gedir. Belə, yəni digər cütlüklərə gəldidə isə təbii ki əsasən də Nasdaq, S&P, Dow Jones'dur. Bunlar dünən sürətlə aşağı doğru istiqamətlə davam etdi. Eyni zamanda nəzər çatdırım ki, dünənki bizdə satış əməliyyatlarında euro dolar, funt dolar satış əməliyyatlarında mükəmməl bir nəticə ilə sonuclandı. Eyni zamanda DAX da dünən sürətlə aşağı doğru istiqamətlə davam etdirdi. Nasdaq da sürətlə aşağı doğru davam etdirdi. S&P də aşağı doğru istiqamətlə davam etdirdi. Bugün koreksiyaları edəcək. Yəni S&P-də dönüş nöqtəsi olaraq yəni biz götürməliyik, yəni diqqətlə fikir versək 6019'lara, 6020'lərə diqqət etsək, yəni burada dönüş nöqtələri var. Eyni zamanda Nasdaqda da dönüş nöqtəsi 21871'dir. DAX-da dönüş nöqtəsi, birinci dönüş nöqtəsi 23460, ikincisi isə 23505'lərdir. Yəni bunlara diqqət etmək lazımdır. Çünki bunlar dönüş nöqtələridir. Digər cütlüklərə gəldiyində isə hələlik bu cütlük haqqında məlumat verdim. Yəni bildiyiniz kimi ətrafda müharibələr getməsinə baxmayaraq qızılın hələ ki güclənməsi biraz gözlənilir. Amma neftdə isə neft də yəni ləngiyir. Yəni sadəcə olaraq məqam
gözləyirik ki, təbii ki, biz demişdik ki, bu il 100 dolar, 105 dolar olacaq. Hələ ki, biz həmin nöqtələri gözləyirik. Eyni zamanda Bitcoin ilə danışaq. Bitcoin dünən bizdə satış əməliyyatları, bizdə dedik, biz satış əməliyyatları haqqında söhbət açdıq. Yəni sürətlə aşağı doğru istiqamətdən davam etdirdim. Demək olar ki, 107-lərdən, 108-lərdən birbaşa 103-lərə qədər endi. Belə əzizlərim, inşallah Allah qoysa sabah Allahın köməkliyi ilə Bakıda olarıq. Yəni yerli saatla saat 16:00, 17:00-də, yəni ofisdə olaraq eyni zamanda həm Real Trade Telegram kanalına qoşulmaq istəyənlər, eyni zamanda real hesabları əldə eləmək istəyən insanlar, hansı ki, real hesabları ilə, yəni 50 dollara, 80 dolar, 100 dolar real hesabları idarə etmək, hədiyyə almaq istəyənlər, yəni mümkünsə ofisə yaxınlaşın. İlk öncə 985-0025-ə yazın, vaxt təyin edin və eyni zamanda vaxt təyin edəndən sonra görüşək, ətraflı söhbət edək sizinlə və sizə real hesablar verək. Eyni zamanda təlim haqqında da ətraflı danışaq. Belə əzizlərim, inşallah görüşmək ümidi ilə sağ olun, sizdən ayrılırıq.